Salam Bakı əhalisi, necəsiz, nə var, nə yox? Yaxşı mısınız? Bilirəm ki, yaxşı deyilsiniz, çünki sellər bizi, hər kəsi üzür. Amma bu büyük sellərin gözü ilə görənə qədər bizim kimi insanlara bir çoxları inanmırdılar. İndi kimlərinsə mal mülkünə ziyan eləyir, kimlərinsə hər kəsə bir ziyan verilib. Və hər kəs də deyir ki, ay bu nə sellərdir? Bu o sellərdir ki, son 50-100 ilin ən büyük olacaq dediyiniz sellərdir. Və mən bunları sizə deyəndə ağıllı dediyiniz özünüz bir kəslər mənə mız edirdi. Sədərək tərəfdə çox büyük bir yanğın olacaq dedim və o da oldu. Hər zaman balaca yanğınlar olur, amma bu cür büyük yanğın və keçən il olduğu gibi büyük yanğın son illərdə olmamışdı Sədərək və Sədərək tərəfdəki ərazidə. Harada demişsiniz deyə sual verənlər, mənim son dakika xəbər portalı burada və bir də Nadim Alixanov Instagram kanalı var. Orada. Bunları nə demək istəyirəm? Siz 5-10 dənə heç bir qara dəftərdə də adı olmayan manusu gətirib qabağında qoyub özünü reklam eləyən, müsbətə də belə qoyulmuş bir adamlara inanaraq gedib öz pulları tökən bir xalqsınız. Əgər bir ekstrases öz gücünə, öz hisslərinə inanırsa, əvvəl xalqa sübut eləməlidir öz proqnozlarıyla. Sonra ona qəbul edib nəsə deməlidir. Elə bir adamlar var ki, bir xəstə hər hansı bir müğənnini görür, onun proqnozu verir. Məsəl üçün Tatlı Səs İbrahim. Bu öləcək, bu belə olacaq. Bu şeylərlə olmur. Və ya 2 dənə manus gətirir, onlarla intervyu aparır və onlara özünü təriflətdirir 5-10 manat verərək. Və onu paylamış. Ay deyir, bunun yanı müğənniləri getdiyi görürsünüz. Siz xalq olaraq öz cibinizdəki puluyla görəcəyiniz olan iş doğru yerdə görmədiyinizcə həm həkim, həm təhsil hər bir işdə itirəcəksiniz. Çünki bugünkü sellər 2-3 il bundan əvvəl dayanmadan hər il 2-3 dəfə sizə xatırladıram. Bu kanalında Nadim Alixanov Instagramda daha çox paylaşımlar var. İllər bundan əvvəl olunmuş. Açın baxın ki, mən sizə bu gün sizin yaşadıqlar barədə nə qədər dəfələrlə xəbər olub. Düzdür, Bakıda sellər, küləklər çox olan şəhərdir, amma bu dərəcədə yox. Bu son 2-3 ildə olduğu qədər yox. Bu bir dəhşətdir. Habelə Azərbaycan və hətta mənim evim qabağından gedən çayı da belə adam apardı. Hələ bundan da çox büyük sellərdən qorunmaq üçün mümkün olan işləri görünməlidir. Çünki maşınları görürəm. Bir var hələ maşınları batır suda, bir var sel şəhərlərin içində sel maşınları aparacaq. Bunu Sumqayıt, Nasosla, o yollarında da, nə bilim başqa çoxlu rayonlarda bunlar getdikcə olacaq. Gördünüz də, əsas gözünüz gördünüz ki, dediklərimin bir hissəsi baş verir artıq. Və ona görə də bundan sonra verdiyim proqnozları da sizin üçün verirəm. Bəlkə də kimlərsə nədənsə qoruya bilər. Bir də zəlzələlər də dönəmi gələcək. Buna da inan. Zəlzələlər gələndə hündür binalarda ziyan çəkməməsi üçün nə etmək lazımdır indidən düşün. Nəyisə itirəndən sonra artıq düşünmək qalmayacaq. Sadəcə qismət də deyəcəksiniz. O qismət bir çox hallarda ağlı ilə özünüzün işlərinizi düzgün yola qoysa öz əlinizdədir. Öpürəm sizi, işidənlər, işitməyənlər də özünüz bilərsiniz. Sağ olun.